Salam millət. Deməli, gəlmişəm maşını Texas Motor'dan keçirtməyə. Məndə də maşında problem var idi. ABS yanır, ESP yanır, sonra üçbucaq işarəsidir. Bir dənə də avariya işarəsidir. Yəni paneldə bu 4 dənə znak yanır, 4 dənə işarə yanır. Mən də gəlmişəm Texas Motor'dan keçirtməyə. Bilirəm ki, bunu Texas Motor'dan keçirtmələr də. Yəni qəbul etmirlər. Gedək mən onu həll edeyim məsələni, sonra Texas Motor'dan keçirsinlər. Yəni keçə bilim də Texas Motor'dan. Bu üçün nə isə uzun sözün qısası axtardım, tapdım, bir dənə yoldaş tapdım ki, mənə kömək edəcək Texas Motor'dan keçməyi. Bilirəm, o tanışdıq, hər yanda rol oynayır da. Yəni burada da rol oynayır bir sözlə. İndi oturmuşam, hal-hazırda onu gözləyirəm. Burada da cəmaatın gözləməsi üçün belə bir yerdir. Qoyub çəkin göstərim, baxın. Burada da uşaqlar üçün oynamağa yerdir. Yəni kimsə uşaqla gəlibsə, orada uşaqlar başı qarışsın gənə. Ümumiyyətlə, indi qabaq tərəfdən, o arxa tərəfi göstərəcəm. Mənə baxın, görün burada necədir. Yəni vəziyyət, yəni quruluşu necədir, yəni. Əsas giriş qapısıdır. Buradan maşınlar girir. Orada şlanqbaumdur. Şlanqbaumla girəndə 6 saat sən burada maşını saxlaya bilərsən. Yəni 6 saatdan sonra artıq ödəniş eləməlisən. 6 saata qədər ödənişsizdir. Deməli, buradan çıxır lekkaboy maşınlar. Yəni Texas Motor'un axırıncı punkt buradır. Yəni buradan çıxırlar. Bu tərəf isə böyük maşınlardır. Böyük maşınlar buradan çıxırlar. Yəni ondan sonra da çıxıb gedə bilirlər. Ümumiyyətlə də ki, ərazisi çox böyükdür. Yəni o arxa tərəfi... Vay! Telefon az qalmışdı əlimdən düşsün. Arxa tərəfi bu yan parkovkadır. Yəni burada şeyi var. Sxeması var. Ne cürdür? Harada nə yerləşir? Deməli, bu günləri əgər kim texniki baxışdan keçibsə, onun üçün deməli maşın yumaq 167 kronadır. Yəni burada silver var, gold var, bir də platinum var. Yəni urevenlərdir. Bu zaman kişiyə var, maşallah, maşallah. Deməli 167 krona platinum, yəni premiumdur da, yəni ən yüksək Moikanı sənin üçün 167 krona eləyirlər. Yəni skidka deyirlər ki, sən bu günləri Texas Motor'dan keçmirsən. Bir sözlə oturmuşam indi, bir saatdan çoxdur gözləyirəm. Zəng eləmişdim oğlana. Ki, nə oldu, vəziyyət nə yerdədir? Deyir ki, şeydir, az qalır, bir 20 dəqiqə deyir çıxıram. Artıq saat yarımdır, gözləyirəm. Yəni burada dənə-dənə, yəni maşını konkret etaplardan keçirdilər. Yəni bizdə olduğu kimi. Yəni bu zaman da göstərim maşınlar necə çıxır. Buradan yük maşınlarıdır, göstərim. Yəni bu qapılar açılır, avtomatik qapılar açılır. İndi oradan avtomatikdir, yoxsa duruşuna idi. Onu deyə bilmərəm, o üçün bir sözlə qapılar oradan açılır. Və oradan da maşınlar yavaş-yavaş çıxırlar, gedirlər işlərinin, güclərinin dalıyla. Belə bir şeydir. Görürsən, maşın çıxdı. İndi dolğusu çıxır. Yəni, bura yük maşınları üçündür, sağ tərəf, lekkaboy maşınlar üçün, adi maşınlar üçün. Bu zaman da onu dediyim ki, yəqin ki, bu gələn videoda düzdür, bir dənə video hazırlamışdım evin qiymətləri barəsində, burada evlərin qiyməti barəsində. Çox güman ki, bir dənə də yeni video çəkəcəm. Həmən o videoda, yəni sırf özüm evi dəyişmişəm gənə, başqa ev tutmuşam. Neçəyə başa gəlir, nə qədər xərcim çıxıb. Yəni bir dənə ev tutmaq, onu deyim ki, çox baha başa gəlir. Yəni orada sırf aylıq ödənişdən söhbət getmir. İnşallah kimə maraqlıdırsa, indi gələn videoma baxar,
ev barəsində danışacağım. Yəni bir dənə adi ev tutmaq üçün adamın nə qədər xərci çıxır. Mənə hoşum gəlmişəm indi içəridəyəm. Mənə deyirlər ki, burada gözləməlisən, sənədlər hazır olacaq. Oturmuşam indi gözləyirəm. Burada pəncərələrdir. Bu pəncərələrdən mənə şey verəcəklər. Nədir? Sənəd hazır olacaq, onu verəcəklər. Burada da qəşəng akvaryumdur. Qəşəng şey var, ab havası var buranın. Dilinə görə bu pəncərədən mənə verməlidirlər. Bir sözlə Texas Motordan keçmişəm. Hoşum sənədləri gözləyirəm. Şimdi sənədləri versinlər mənə. Sənədləri də verirlər. İnşallah çıxıb gedirəm işimi gücümü dalaydım. Hoşum beləliklə. Kanala abunə olun. Like düyməsini basın. Kimin nə sualları olsa çekiyə aid verin. İmkan daxilində cavab verəcəm. Oldu hələlik. Sağ olun. Abunəni yaddan çıxartmayın. Əsas məsələ. Sağ olun.